Bismillah. 2026'da hansı bürc 100% arzularına çatacaq? Astroloji proqnozlarına görə 2026'da bir bürcün 100% bütün arzular gerçəkləşəcək demək mümkün deyil. Çünki astroloji şans həm də insanın öz qərarlarından asılı olur. Amma bəzi bürclər üçün il çox güclü və uğurlu sayılır. 2026'da arzularına ən çox çata biləcək bürclər. Şir 2026'da ən parlaq bürclərdən biri sayılır. Karyera və pul sahəsində böyük imkanlar açılır. Tanınma və liderlik şansı artır. Ox atan. Bəzi astroloqlara görə ilin ən şanslı bürcü hesab olunur. Yeni iş, səyahət və böyük planların reallaşması mümkündür. Qoç. Risk edən qoçlar 2026'da arzularına yaxınlaşa bilər. İş və biznesdə böyük addımlar üçün uyğun ildir. Dolça və oğlaq həyatda ciddi dəyişiklik və sabitlik gətirən il ola bilər. Pul və status artımı mümkündür. Qısa nəticə 2026'da şir və ox atan ən çox arzularına çatmaq potensialı olan bürclər hesab olunur.